101 il əvvəl Azərbaycan Xalq Cümhuriyyətinin əsas şüarı insanlara azadlıq, millətlərə istiqlal olub. Hazırda Azərbaycanda bu şüar nə qədər aktualdır? Böyük Məhəmməd Əmin Rəsulzadə bu şüarı elə bir dahiliklə, elə bir uzaqgörənliklə müəyyənləşdirib ki, bu şüar hələ 100 illər də öz aktuallığını qoruyub saxlaya bilər. Çünki insan azadlığını hər şeydən üstün sahibdir Rəsulzadə və millətlərə istiqlal şüarında qoyubdur. Və bugün də millətlərin azadlığı, istiqlalı dünya miqyasında həll edici bir məsələlərdən biridir. Eyni zamanda onu da bilirsiniz ki, Məhəmməd Əmin Rəsulzadə qeyd edib ki, biz təkcə Azərbaycanın istiqlalını deyil, bütün xalqların, bütün millətlərin istiqlalına tərəfdarıq. Yəni bu dəyəri hələ o zaman Rəsulzadə cəmiyyətə, bəşəriyyətə təqdim edibdir. Ona görə şüar öz aktuallığını saxlayır. Bugünkü Azərbaycanda Əliyev rejimin dönəmində İnsanlara azadlıq şüarı tamamilə tapdanılır, çünki Azərbaycan insanının, vətəndaşının azadlıqları, bütün azadlıqları, iqtisadi, hüquqi, mənəvi bütün azadlıqları tapdanır. Ona görə şüar həddən artıq aktualdır. Azərbaycanın istiqlalı prinsip etibarilə mövcuddur, amma xeyli dərəcədə Azərbaycanın suverenliyi məhdudlaşdırılıbdır. Ona görə bu şüarda yenə aktuallığını qoruyub saxlayır. O zaman 101 il əvvəl Azərbaycanın müstəqilliyini tanıyan Avropa ölkələri və Amerika Birləşmiş Ştatları ilə hazırki anda Azərbaycan Respublikasının münasibətlərini necə qiymətləndirərdiniz? Əslində, əgər bugün Azərbaycan müstəqil dövlət olaraq mövcuddursa, bu ilk növbədə Azərbaycan xalqının istiqlala münasibətinin göstəricisidirsə, eyni zamanda Qərbin, azad dünyanın, xüsusən Amerika Birləşmiş Ştatlarının mövcudiyyəti Azərbaycanın və digər müstəqil dövlət, yeni müstəqil dövlətlərinin müstəqilliyini təmin edir. Bu baxımdan biz bunu yüksək qiymətləndirdik. Amma biz hesab edirik ki, Amerika Birləşmiş Ştatları və Avropa ölkələri özlərinin bəyan etdiyi dəyərlərə daha ardıcıl, daha prinsipial münasibət bildirsələr, bu Azərbaycan kimi yeni müstəqil dövlətlərin də xeyrin olar, yeni, azad dünyanın da, qərb dünyasının maraqlarına uyğun olar. 1920-ci ilin aprelində Rusiya Azərbaycanı işğal etdi. Bugün necə? Ölkənin müstəqilliyinə yeni təhdidlər varmı? Təhdidlər var. Təhdidlərin əsas ünvanı yenə də eynidir. Moskvadır, Rusiyadır. Və 1920-ci ildə Rusiya Azərbaycanı və bütün Cənubi Qafqazı bütövlükdə işğal etsin yenidən. İndi tam işğal eləyə bilmir və bunun da səbəbini bir neçə dəqiqə əvvəl mən dediyim, bu əsasən beynəlxalq birliyin mövqeyidir, Amerika Birləşmiş Ştatlarının mövcudluğudur. Amma elə 1993-cü ilin iyun qiyamı Moskvanın, Azərbaycanın suverenliyini məhdudlaşdırmaq cəhdi idi və təəssüf ki, bu cəhd xeyli dərəcədə alındı və hakimiyyətə gətirilmiş qüvvə 1993-cü ildən bugünə qədər Rusiyanın maraqlarına uyğun fəaliyyət göstərir. Və eyni zamanda tutaq ki, 93-cü ilin iyun hadisələri Azərbaycanın suverenliyini məhdudlaşdırdısa, 2003-cü ilin prezident seçkilərindən sonra Moskvanın Azərbaycan hakimiyyəti ilə, rejimi ilə birlikdə Azərbaycanda törətdiyi qanunsuzluqlar Azərbaycan xalqının azadlıqlarını məhdudlaşdırdı. Azərbaycanda demokratiya sərhədini müəyyənləşdirdi ki, Azərbaycan gerçək demokratiyaya nail ola bilməsin. Bu baxımdan həmin təhlükə bugün də qalır və həmin təhlükəni biz 2008-ci ildə Gürcüstana münasibətlərdə, 2014-cü ildə Ukraynaya münasibətdə açıq şəkildə görürük. Bu təhdid davam edir və bu təhdidi Azərbaycan dövləti, Azərbaycan xalqı ciddi şəkildə nəzərə alaraq bu təhdiddən qurtarmaq üçün, gerçək azadlıqlarını bərqərar etmək üçün daha ciddi, daha əzmlə çalışmalıdır. Azərbaycan Respublikasının hazırki idarəetmə fəlsəfəsi ilə Xalq Cümhuriyyətinin idarə etmə fəlsəfəsi arasında oxşar və fərqli cəhətlər nədir? Yəni, biz 1991-ci ildə müstəqilliyimizi bərpa edərkən, orada bəyan etdik ki, müstəqillik aktında bəyan etdik ki, biz 1918-1920-ci illərdə mövcud olmuş cümhuriyyəti bərpa edirik. Və xüsusən də Əbülfəzl Elçibəy hakimiyyət dönəmində, Milli Demokratik hakimiyyət dönəmində Azərbaycanın gerçəklərinin 1918-20-ci illərdə müəyyənləşdirilmiş dəyərlərə uyğun şəkildə olması üçün mümkün olan hər şeyi etməyə çalışdıq. Amma 4 iyun qiyamından sonra, vəziyyət dəyişdikdən sonra bugünkü Azərbaycanla 100 il əvvəlki Azərbaycan arasındakı oxşarlıqlar getdikcə aradan qaldırılmağa başladı
Və indi demək olar ki, oxşar heç nə qalmayıbdır. Artıq Azərbaycan nə demokratiya baxımından azad ölkə deyil, nə müstəqilliyi tam gerçək müstəqillik deyil, nə o şəffaflıq, o dəqiqlik, o iqtisadi bərabərlik, siyasi bərabərlik, bunların heç birinə əməl olunmur. Azərbaycan korrupsiyoner bir rejim tərəfindən idarə olunan avtoritar bir rejimli ölkəyə çevrilibdir və parlamentli respublika idealımız idisə, indi az qala monarxiya istiqamətində addımlar atılan bir dövlətə çevrilibdir Azərbaycan. Oxşar işinə qalmayıb. Amma bu oxşarlıqlar, bu dəyərlər Azərbaycan xalqının, vətəndaşının, gəncinin şuurundadır, təfəkküründədir. Azərbaycan xalqının bu dəyərlərə münasibəti açıq aydın gündən günə daha aydın şəkildə görünür. Ona görə də mən inanıram ki, həmin dəyərlərə uyğun şəkildə inkişaf edəcək, etməyə başlayacağımız gün o qədər də uzaqda deyil. Bir daha bu bayram münasibəti ilə hər kəsi, bütün xalqımızı təbrik etmək istəyirəm.